kariyera günü təşkil edib. Tədbirə 21 universitet və peşə məktəbindən tələbələr, həmçinin məzunlar qatılıblar. Azərbaycan Hotel Assosiasiyasına üzv olan hotellərin təmsilçiləri tərəfindən virtual tur, qonaq xidməti üzrə təqdimat keçirilib, ustad dərsləri təşkil olunub. 27 universitetə biz təqdimat göndərmişik, dəvət göndərmişik. 47 otel özünü burada, nümayəndələri burada iş yerlərini açıb. 800 nəfərə qədər registrasiyadan keçən var.